Əməkdar artist Ehtiram Hüseynov dağınıq skleroz xəstəliyindən əziyyət çəkir. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, ifaçı bu barədə Instagram hesabında paylaşım edib. Belə ki, o, Türkiyənin sevilən müğəndisi Serdar Ortacın dediyi, MS xəstəsi olmaq o deməkdir ki, bugün yaxşı, sabah pis, növbəti gün isə yaxşı olub, insanları təəccübləndirirsən sözlərini yazıb. Hüseynov paylaşımına inşallah MS'in də çarəsi tapılar sözlərini əlavə edib. İzləyiciləri və tanınmışlar sənətçiyə şəfa diləyiblər. Məlumat üçün xatırladaq ki, 2019-cu ildə Ehtiram Hüseynov konsert zamanı oxuduqdan sonra yerindən qalxmaqda çətinlik çəkmişdi. Onu da qeyd edək ki, MS, yəni dağınıq skleroz, sinir sisteminin iltihabi xəstəliyidir. Allah şəfa versin.